həyatı boyu komfortlu mənzil arzusundadır. Bu arzunu 10 ildir ki fəaliyyət göstərən, hər kəsi razı salan yalnız dinamik yapı reallaşdırır. Dinamik yapı keyfiyyətli işləri ilə daim xidmətinizdədir. Xaricdə praktika keçmiş peşəkar ustalar istədiyiniz dizaynı, komfortu nümayiş etdirirlər. Evinizin, yataq otağınızın, mətbəxinizin və ən əsası uşaqlarınızın arzu dolu dünyasının dizaynını dinamik yapıya etibar edin. Qürbətdən gələn səslər verilişinin sorağı ilə biz gəldik, Yekaterinburq şəhərinə çatdıq. Hal-hazırda Nijnitagildəyik. Burada çox Azərbaycanlılarımız yaşayır. Burada 15 min Azərbaycanlı var. Mən bütün Azərbaycana salam göndərirəm. Mən də fəxr eləyirəm ki, bugünkü gün mən Azərbaycanlıyam. Bizim arxamız da ayağımızdır burada. Bunu bizim verilişimizin adını hədiyyə verirəm. Stol üstü bizim bayrağımız olsun. İnşallah elə bu yerdə də yemək gəlir. Bəh, bəh, bəh. Maşallah böyüdür. Baxaq görək otaqlara. Xoş gördük hörmətli televiziya tamaşaçıları. Hal-hazırda Qürbətdən gələn səslər verilişinin sorağı ilə biz gəldik, Yekaterinburq şəhərinə çatdıq. Bəli, səhər saat 5-dir, 6 geçdiyib. Mənfi 20 dərəcə şaxta var, qar da yağır, görürsünüz. Və gecə yuxusuz qalıb bizi qarşılamağa gələnlər var, həmyerlərimiz var. Xoş gəldiniz. Özünüz təqdim edin. Zabit, Cəlilabad rayonunun Ağdaş kəndi. Ay maşallah, Cəlilabad rayonundan Zabit bəy. Xoş gördük. Təşəkkür edirik ki, gecə yuxusuz qalıb bizim qarşılamağa gəldiniz. Borcumuz da qona qarşılayaq. Təşəkkür edirik. Və növbəti dostumuz. Ədaləti, mən Cəlilabad rayonu Privolni kəndindənəm. Hansı kənddən? Privolni. Privolni kəndi. Evet. Çox gözəl. Cəlilabada bir dənə atəşin salamlar buradan. Salam, siz başda olmaqla. Allah hamısını cana sağ eləsin, siz çox xoş gəlmişsiniz. Təşəkkür edirik. Sizə də Zabit bəy təşəkkür edirik. Hamını salamlayırıq, xoş gəlmisiniz. Mənim bir əmim oğlu var orada, Niyaməddin Abdullayev. Ay Allah. Ona salam, Cəlilabad rayonunun Ağdaş kəndindən. Nə gözəl, nə gözəl. Təşəkkür edirik hörmətli televiziya tamaşaçıları. Qar yağır, qar, mənfi 20 dərəcə. İdrak burada. İdrak xoş gəldin. İdrak neçə vaxtı gəlib burada işləri düzüb qoşur. Xoş gördük. Çox sağ ol. Darıxmısan Azərbaycan üçün elə? Bir dənə Cəlilabada səndə mama gilə salam. Hamıya salam deyirəm. Mən elə də çoxdan 4 ki Azərbaycana İki həftədir çıxmışam. buradasan. Mən 2 həftə, amma sağ olsun internet vasitəsilə əlaqə saxlayıram. Dünya TV vasitəsilə də əlaqə saxlayırsan. Dünya TV vasitəsilə İnşallah. sizi görürlər. Səhər. Səhərdir, soyuqdur, mənfi 20 dərəcədir. Bir daha yuxusuz qalıb bizi qarşılamağa gəldiyiniz üçün sizdən tutmaya yıxılaram. Bakıda istidir. 15 dərəcə isti var. Bura gəlirsən mənfi 20 dərəcə soyuq. Yalnız qərib duyar qəribin dadı. Yediyim çörəkdə vermir o dadı. Yediyim çörəkdə vermir o dadı. Elə bir daş olub qərib ölkədə. Elə bir daş olub qərib ölkədə. Qulağın sorağında, gözlərim ocağında. Qulağın sorağında, gözlərim ocağında. Axır göz yaşlarım. Hal-hazırda Nijnitagildəyik. Burada çox Azərbaycanlılarımız yaşayır. Burada 15 min Azərbaycanlı var. Mən bütün Azərbaycana salam göndərirəm. Mən də fəxr eləyirəm ki, bugünkü gün mən Azərbaycanlıyam. Bizim arxamız da ayağımızdır burada. Bunu bizim verilişimizin adını hədiyyə verirəm. Stol üstü bizim bayrağımız olsun.
Hörmətli televiziya tamaşaçıları, qürbətdən gələn səslər verilişinin izləyiciləri. Bəli, biz Yekaterinburg şəhərindən Nijni Tagelə gəldik. Hal-hazırda Nijni Tageldəyik. Burada çox Azərbaycanlılarımız yaşayır, çox. Həddindən artıq. Bəzisinin restoranı var, bəzisində kafe var, bəzisində isə mağaza var. Ürəyim daş olub qərib ölkədə, vətən üçün burnumun ucu göynəyir. Ürəyim daş olub qərib ölkədə, tənhalıq hər gecə didir qəlbimi. Hörmətli televiziya tamaşaçıları, gördüyünüz kimi qürbətdən gələn səslər verilişi hal-hazırda Nijni Tagildəyik. Bayırda mənfi 17 dərəcə şaxta var. Bayaq sizə dediyim kimi biz elə hava limanında yenəndə gördük ki, mənfi 20 dərəcə idi. Bəli, Yekaterinburqa getdik, Azərbaycanlılarla görüşdük, bura gəldik. Nijni Tagildə Azərbaycan Cəmiyyətinin sədr müavini. Biz hansı ölkələrə gediriksə, hansı şəhərlərə gediriksə, bir ilk öncə Azərbaycan Cəmiyyətinin sədri ilə görüşürük. Bəli. Burada da Nijni Tagildə Azərbaycan Cəmiyyətinin sədri burada özünü sizə təqdim etsin və bütün Azərbaycanlılar haqqında danışsın. Ekrana yaxın əyləşin. Mən Şaxmarov Sədrəddin Turuşanoğlu. Doğulmuşam Azərbaycan SSR-nin Cəlilabad rayonunun Çomanlı kəndində. Çomanlı. Bura Neçə ildə gəldiniz? heç 1928-ci ildə əskər getmişəm. Neçənci ildə? 78. Slujbadan sonra Gorod Kuşvaya gelmişim burada. Nijni Tagildə. Ben yok Gorod Kuşvaya. Sverdlovsk oblastının Gorod Kuşvasına. Orada 2 yıl, şimdi 4 yıl orada yaşayandan sonra gelmişim Nijni Tagildə. Mesela 85-ci ildə burada Nijni Tagildə yaşayıram, işləmişəm, şaxtada işləmişəm, kombinatda işləmişəm. İndi də işimiz biznesdir, общепит. Çox gözəl. Sədrəddin bəy, 85-ci ildə siz gələndən burada Azərbaycan cəmiyyəti var idi, yoxsa Azərbaycanlılar az idi? O vaxt çıraqla axtarıb tapa bilərdim. 20-25 nəfər olar. Deyəsən sizi görəndən sonra hamısı bura gəldi. Bütün Cəlilabad gəldi. Buradan Cəlilabadlıların hamısını öpürəm, bağrıma basıram. Ekrana yaxın əyləşin, həm yerləriniz burada danışır. Siz gələndən sonra hər kəs bura ayağa qalxdı. Tək mən yoxdur. Burada 15 min Azərbaycanlı var. Var Ağdamdan, Şamaxıdan, Astaradan, Lənkərandan, Yardımlıdan, Lerişdən, hər yerdən var. Cəmiyyət neçənci ildə yarandı? Cəmiyyət 1994-cü ildə hələ bizim təşəbbüsümüzlə yaranıbdı. Cəmiyyətin yaradıcılarından birisiniz. Biri mənəm. Cəmiyyətə sədrlik elədi Süleyman adında oğlan idi Qazaxdan. Rəhmət, Allah rəhmət eləsin, rəhmət eləsin. Ondan sonra Səxavət, o da rəhmətə getdi, Allah rəhmət eləsin. Sonra Səxavətdən sonra Şahin, bizdə böyük Şahin deyirlər. 2 il olub rəhbərlik elədi cəmiyyətə. Ondan sonra seçdilər məni, 15 ildir mən cəmiyyətə sədrlik eləyirəm. Bəli, neçə ildir burada Azərbaycan cəmiyyətinin sədrisiniz? Mən bilirəm ki, hər kəs burada yaşayan Azərbaycanlılar ilk bura gələndən ilk müsahibimiz sizsiniz. Yəni bizim verilişin qayda-qanunu belədir ki, hansı ölkəyə, şəhərə düşürük ki, ilk öncə oranın cəmiyyətindən müsahibə alırıq və siz kimi məsləhət bilsəz, o insanlardan sonra müsahibə alırıq. Hər kəs sizi tərifləyir. Hər kəs deyir ki, xeyir işlərində, şər işlərində, Allah heç kəsə şər iş qismət eləməsin, yenə də olsun. Hər bir şeydə Sədrəddin müəllim Azərbaycan cəmiyyətinə hər kəsi yığır, hər kəsə yaxından kömək olur, dəstək olur. Ona görə də bütün Azərbaycanlılar adına sizə dərin təşəkkürümüzü bildiririk. Sizdən hər kəs yerlə göqüdə razıdır. Nəyi bilmək istəyirəm? Bu neçə ildə Azərbaycanlıların burada Novruz bayramıdır, Dünya Azərbaycanlıların həmrəylik günüdür, yeni ildir. Bunları necə keçirdiniz və bunlar haqqında danışın. Məkan varmı yığışırsınız arasında? Bəli, bəli. Bütün Azərbaycanlıların başda burada общепит üzrə общепит deyəndə yeməkxana məsələsində bütün Azərbaycanlılarındır başda burada restoranlar, kafelər. Yerimiz çoxdur, bolda yığılırıq kafelərdə. Ofis veriblər. İndi ofislə biraz çətinliyimiz vardı, qaytarıb veririk özlərinə. Kiçik sahəsi böyükdür. Cəmiyyətə sərf eləmir ki, sadəcət eləsin. Ona görə kiçik bizə bir
20-30 kvadratlıq yer lazımdır ki, onu bərpa eləyək, özümüzə yurduq eləyək. Mənə belə gəlir ki, hal-hazırda biz indi oturmuşuq. Cəlilabaddan olan həm yerlimiz Mirəli müəllimin obyektində oturmuşuq. Mirəli müəllim, bir daha xoş gördük sizi. Mirəli müəllimin obyektində oturmuşuq. Məsəl üçün deyirəm, bax, o boyda yeri pul verib saxlayana qədər elə bütün tədbirləri, ildə nə qədər tədbirlər olur, elə bu obyektdə də salmaq olar. Bu obyektin kabinetinin birində də Azərbaycanlılar çox deyil ki, burada yəni. Yığışıb məsləhət eləmək anı, bir söhbətləşmək anı belə bir yerə də salmaq olar. Elə deyilmi Mirəli bəy? Sədəddin müəllimin özünün elə Allahın köməkliyindən istəyən belə obyektləri var. Həmişə harda lazım olsa biz məsləhətçisi orada da yığışırıq, söhbətimizi eləyirik, nə lazımdır işə. Allah köməyiniz olsun. Elə bu birlik bizə bəsdir ki, Azərbaycanlılar hər zaman bir olsunlar. Azərbaycanlıların hamısına qurban olum. Deyirlər, falan kəs pisdir, pisə qurban olum. Azərbaycanlımın pisi yoxdur. Azərbaycan dünyanın harasında yaşayırsa, biz çox azıq, nə də 10 milyonuq, bir-birimizin qədrini bilək. Bax, hal-hazırda qürbətdən gələn səslər verilişini hal-hazırda Amerikada yaşayan Azərbaycanlı da izləyir. İngiltərədə yaşayan da. Vladivostoku çəkmişəm, o birisini çəkmişəm. Hamısı oturub baxır ki, görəsən bu verilişdə kimlərdir. Bax, efir vasitəsilə hamınız bir-birinizlə tanış olursunuz. Bütün diasporalar artıq yəqin ki, bir konqreslərdə görüşürsünüz də, bilirsiniz hamısını. Mən çəkmişəm Tümendəki Füzuli müəllimlə müsahibə almışıq. Bu yaxınlarda Çelyabinskdə Qazaxlı dostumuz Abbas Mirzənlə müsahibə aldıq. Çita şəhərində Ələddin müəllimdən aldıq müsahibə. Yəni hansı şəhərdə oluruqsa oranın diasporasından hamısından razıyıq, sizdən də razıyıq. Yerlə göy qədər Azərbaycan Respublikası adından Qürbətdən gələn səslər verilişinin bütün direktor adından, işçiləri heyəti adından sizə dərin təşəkkürümüzü bildiririk ki, adət-ənənəmizi belə yaşadırsınız, millətimizə belə dayaq durursunuz və mən istəyərəm ki, bizim Respublika tərəfindən də sizə bir dəstək olsun. Nə barədə? Mən bildiyimə görə burada meçid yoxdur, Azərbaycanlıların meçidi yoxdur. 20 min əgər Azərbaycanlı ailə yaşayırsa, deməli burada artıq meçid tikmək vaxtıdır. Çox arzu edərdim ki, Respublikada sizə dəstək olacaq. Biz özümüz də təşəbbüs yaradacağıq ki, köməklik eləyək, burada bir yer götürüb məçid eləyək. Məscid yeri mən götürmüşəm. Yer də var. Bir alqış gəlsin, inanın bilmirdim. İnanın bilmirdim, ürəyimdən gələni dedim mən. Yer götürmüşəm, bütün dokumentləri də hazırdır. Gözləyirik ki, Azərbaycandan hardansa kömək bizə lazımdır ki, biz öz gücümüzlə tikə bilmərik biz bu məscidi. Hardansa böyük məsciddir, tikmək lazımdır. Neçə kvadrat? 100-dür, hə? Çoxdur. Bir 600-700 nəfərdir. Yəni 100 kvadrat. 150 Çox. Bax, mən efir vasitəsilə deyim, Usiliyski şəhərində Vladivostok şəhərini çəkdim. Vladivostok şəhərindən Usiliyski şəhəri var. Orada Şamaxılı biri vardı, Məmməd Əli müəllim. Onu çəkdim, orada məçid tikmişdilər. Yığışmışlar Azərbaycanlılar. O məçidin üstünü Araz Ağalaroviç gəldi, pul ayırdı. Məçidin üstü və içinin restavrasiyası, təmirinə pul ayırdı. İnanıram ki, siz yer götürmüşsünüzsə, məçidin tikintisinə başlayın. Azərbaycandan hal-hazırda bizi izləyirlər. İnanıram ki, sizə də oradan köməklik gələcək. Çox sağ olsun. Kimsə kömək eləyəcəksə çox sağ olsun. Biz özümüz də kömək eləyəcəyik. Burada Mergorod özü də söz verib, onun qudası Fransada ərəbdir. Siz deyir başlasınız. Orada mənim qohumlarım da istəyir kömək eləsin. Qurban olum Allaha. Allahın evini yaratmaqda birinci ilə başda özümüz olmaqla şəxsən mən də. Gücümüz nəyə çatırsa verilişimiz adından, şəxsən öz adımdan mütləq bir şeyə kömək eləyəcəyik ki, Allahın evini yaradaq və hər zaman Azərbaycanlılar ora yığışasız. Şadlıq evləri varımızdır. İndi hələ zəng eləmişdi Rövşən Xaloğlu. Yaxşı şadlıq evi tikibdi. İndi birini də tikmək istəyirlər. Toylarımız çox yaxşı. Çox möhtəşəm keçir. Burada Menyularda mən baxıram ki, əsas Azərbaycan yeməkləri. Əsas Azərbaycan yeməkləri bu Nijni Tagil şəhərində Azərbaycanlıların kuxnası çox olduğuna görə bütün burada yaşayan Rusdur, Azərbaycanlı və ya digər millətin nümayəndələri bizim millətin kuxnasını çox istəyirlər. Ona görə də yaxşı dadlı yemək verdiklərinə görə hamı da müraciət edib. Azərbaycan mətbəxini yaşatdığınız üçün də sizə dərin təşəkkürümüzü bildiririk. Bəs musiqi haqqında danışaq. Və burada musiqilər necə keçir? Toylarda Azərbaycan musiqiləri və Azərbaycan rəqsini burada necə yaşadırsınız? Varmı rəqs edir?
Burada Azərbaycan rəqsi mənim belə qohumlarımdır. Ay maşallah. Birinci burada 10 il bundan qabaq burada öz Azərbaycan mədəniyyətimizi yaratdı. Dərnəyimizi. İşte bu Paltarlar neyinir? paltar Azərbaycandan paltarlar uşaqlar gətirdi. Burada tikilən, burada tikildi. Birinci mənim qızım, bacım uşaqları, oğlum oynadılar. Burada bizim həkim qardaşımız var, Tahir doktor oxudu. Tarçalanımız var. Şirzad deyir, adı Rasimdir. Rasimdir. Birinci dəfə biz burada konsert verəndə Mergorod çağırılmışdı. Bizim məqsədimiz də burada Azərbaycan cəmiyyətinin məqsədi Azərbaycanın adın yüksəklərə qaldırmaq, bir də ki ibtidai mədəniyyətimizi saxlamaq. Dərin təşəkkürlər edirəm. Və biz verilişimiz adından mən sizə Azərbaycanın bayrağını gətirdim. Can Azərbaycan deyirəm. Bilirəm, burada Azərbaycanın bayrağı sizin ofisinizdə də var, iş yerinizdə də var, evinizdə də var. Bunu bizim verilişimizin adından sizə hədiyyə verirəm. Stol üstü bizim bayrağımız olsun və Azərbaycanın xəritəsini. Bilmirəm burada var ya yoxdur. Mənim hər gedəndə xəritə gətirirəm. Bu Azərbaycan xəritəsidir. Cəllabadı burada bir dənə. Qərib ölkədə elə bir daş olub qərib ölkədə. Göytəpə bu deyir, buradadır bizim kəndimiz, düz burada. Maşallah. Bütün Cəllabada, bütün Göytəpə, bütün sizin kəndin adına. Çomanlı kəndinə ateşin salamlar. Hardan? Nijni Tagil'dən. -20 dərəcə. Nijni Tagil'də Karvan restoranından Mirəli müəllimin Məmməd Əli deyirdim. Mirəli müəllimin yerindən ateşin salamlar, qucaq dolu salamlar. Və maşallah elə bu yerdə də yemək gəlir. Bəh, bəh, bəh. Bir dənə alqışlar Karvan yeməyinin Azərbaycan. Can Azərbaycan deyirik. Azərbaycana məxsus olan yeməyə gəldi. Bütün Ucar rayonuna, ələxüsusda Qazılmaq kəndinə öz salamlarımı çatdırıram. Ümumiyyətcə bütün Azərbaycan xalqına, bütün Azərbaycan millətinə, harda olmağından fərqi yoxdur, öz salamlarımı yetirirəm. Sağ ol. Təşəkkür edirik. Hamıya denən ki, bax Nijni Tagil'dən Surguta, o birisi tərəfə gedən yolun üstündə Karvan restoranı var. Oteli də var, yeməyi də var, içməyi də var. Gəlin. Yəni bilən bilir, bütün yəni bilməyən də bilir ki, Surgut Serov trasında Karvan restoranı var. Bəli, o Mirəli müəllim başda olmaqdan bütün milli kuxunların hamısı burada təmsil olunur. Bəli, otelimiz də var. Bəli, yaxşı nömrələrimiz var. Halal olsun. Qərib ölkədə tənhalıq hər gecə didir qəlbimi. Mirəli müəllimin özü burdadır. Mirəli müəllim, yeməyiniz maşallah. Azərbaycan yeməklərini burada Karvan restoranında. Burada məsəl üçün yoldan gedənlər bizim veriliş vasitəsilə baxacaqlar ki, qalmaq istəyənlər, ailəvi, yoxsa dostlarla gedənlər neçə nəfərlik oteldir sizdə? Hər cür nömrələrimiz var, 20-25 nəfər adam qala bilər. Lüks nömrələr də var, elə belə. Gözümüzdə yerlər var. Birazdan nömrələri çəkəcəyik, sizə göstərəcəyik. Çünki biz harda otellər də varsa, onların nömrələrini də çəkirik ki, baxsınlar, insanların gözü zövqü oxşasın. Yemək, Avropa yeməyi, Azərbaycan yeməyi, hər şey var mı sizin menüdə? Avropa kuxunası da var, əsas Azərbaycan Vostosnu kuxunadır bizdə. Və Rusların öz yeməkləri var, olmalıdır. Nijni Tagil'dən Serova gedən yol üstündədir də, eləmi bura? Nijni Tagil'dən Serova gedən yolun üstündə. Mən bilirəm ki, Azərbaycanlılar buradan ora, oradan Tümenə, buradan Çelyabinskə, oradan hər yerdən gedib gəlirlər. Hara getsəz, yemək üçün başqa yer axtarmaq lazımdır. Qalmaq üçün də başqa yer axtarmaq lazımdır. Niyə axtarırsınız ki? Cəllabadlı dostumuzun, Mirəli müəllimin burada bir yeri var, Karvan. Karvan restoranı, Karvan oteli. Gözünüz bizdə olsun, bizdən ayrılmayın. Çox dadlı, çox ləzzətlidir. Başqa ürək sözünüz, Cəllabadın arasındansınız. Cəllabad rayonu Ağdağ kəndindənəm. Ağdağ, bir dənə salam göndərək buradan. Hər kəs izləyir sizin də. Salam, mən bütün Azərbaycana salam göndərirəm. Dəxli yoxdur, mən hansı rayonanam. Sami qılavını mən Azərbaycanlıyım. Can Azərbaycan. Minnətdarıq. Sizə uğurlar arzulayırıq. Sədrəddin bəy, yemək gəldi. Deyir ki, yemək gəldi. Daha nə demək? Birazdan yeyərik. Yemək hələ biraz, görürsünüz, isti-istidir. Sədrəddin müəllim, siz neçə ildir burada? 35 ildə dediniz yaşayırsınız. 35 ildə Azərbaycana nə qədər gedib gəlirsiniz? İldə bir dəfəmi, 2 dəfəmi? Qabaq ildə bir dəfə gedirdim, indi ildə 2 dəfə.
Bax 35 il ərzində, axırıncı 10 ildə Azərbaycanın nə qədər dəyişdiyini, göz görəsi dəyişdiyini, yəni dünyaya sürətlə inteqrasiya etməyini, o göz görəsi dəyişikliklər vardı. Bax bunu hiss edirsiniz. Bunu kim hiss eləmir ki? Bütün Azərbaycanlılar hiss edir. Mən də fəxr eləyirəm ki, bugünkü gün mən Azərbaycanlıyam. Mənim ölkəm də belə inkişaf eləyir. Bəli, mən fəxr eləyirəm ki, Azərbaycanlıyam. Canım mənim. Can Azərbaycan, yaşa Azərbaycan. Çünki sənin belə səni sevən övladların var. Öpürük sizi və növbəti müsahibimizə keçirik. Başqa ürək sözünüz deyəsiniz keçək. Buradan bütün Azərbaycanın xalqına salamlar. Eşq olsun onlara. Vətən üçün burnumun ucu göynəyir, ürəyim Bayaqdan bizi elə öz maşını ilə ora aparıb bura gətirən həm yerlimiz var. İstəyirəm özünü təqdim eləsinsə, çox gözəl insandır. Maşallah. Azərbaycanın ümumiyyətlə pis insan yox. Qasımov Hakim Çaparoğlu, Cəlilabad rayonu Çünzəli kəndində anadan olmuşam. Çünzəli kəndi. Bu dəqiqə bütün Cəlilabad bizə baxır, görün. Biri qardaşını gözləyir, biri yoldaşını gözləyir, biri dostunu gözləyir. Görürsə kimi göstərəcəklər. Bütün qohum əqrəbi hamısına salam deyirəm. Başqa nə var idisə Sədrəddin müəllim hamısını çox gözəl bizim hamımızın böyüdü. Bəli, biz onunla fəxr edirik. Bizim arxamız da ayağımızdır burada. Allah kömək olsun. Siz neçə ildir burada yaşayırsınız? Mən də 92-ci ildən buradayam. İş qurmusunuz da? Bəli, öz işim var. Biznesimiz, işimiz inşallah yaxşıdır. Dərin təşəkkür edirik. Bu Kərvan restoranına tez-tez gəlirsiniz? Gəlirik. Mirəli də bizim qardaşımız deyil. Tez-tez gəlirik. Əlaqə saxlayırıq bir-birimizlə. Allah köməyiniz olsun. Azərbaycanlılar bir-biri ilə sıx, mehriban olun və Sədrəddin müəllimin də işlərində yaxından kömək olun. Sədrəddin müəllimin həmişə bir sözünə biz gedənik, nə deyibsə həmişə qulluğunda hazırıq. Böyük qardaşımızdır. Nə desə canla başla arxasında durmuşuq. Hər bir şəhərdə hansısa bir rayondan kimlərsə diaspora sədri olur. Fəxr edirik ki, Cəlilabaddan da gözəl bir diaspora sədri var. Bəli, bəli. Fərqi yoxdur, hansı rayondandır. Sədrəddin müəllimin şəxsən diasporanın müdiri olmağı ilə biz həqiqətən də böyük fəxr duyuruq. Sizə də ki, çox sağ olun, gəldiniz, bizi çəkdiniz. Sizin verilişə biz... Mən eşitdiyimə görə bizim verilişimizə qürbətdən gələn səslər verilişinə əziz tamaşaçılar bir dənə verilişimi buraxmır. Hamısına baxır çünki burada Cross'un dünya TV'nin. Bəli, hamısına baxırıq. Bir dənə ailəvizcə uşaqlarımızda 2 oğlum var. Gözünüz bizdə olsun, bizdən ayrılmayın. Vətən üçün burnumun ucu göynəyir, ürəyim daş olub qərib ölkədə. Vətən üçün burnumun ucu göynəyir, ürəyim... Bəli, hörmətli televizyon tamaşaçıları, qürbətdən gələn səslər verilişi hələ davam edir. Nijni Tagildəyik. Buradayıq, Kərvan restoranında. Bəli, Mirəli müəllimin yerindəyik. İndi isə bizim Sədrəddin bəyin bu yaxınlarda konsert təşkil edəcək. İstərdim bunu yaxından göstərəsiz. Bu nə konsert, nə əlaqəlidir? Kamera bir dənə göstərsin. Nasionalni festival. Yeni ilə həsr olunmuşdu, yoxsa Burada millidir. Bu Niko bizdə deyirlər. Nijnetagilskaya общественная организация. Собираться будет. Burada Azərbaycanlıların nə işi olacaq? Nə işi? Uşaqlar tanısavat eləyəcək, oynayacaq, şeir deyəcəklər. Hər kultur, nasionalni kultura orada olacaq. Ayın 15-də. Orada olacaq. Tagildə harda? Dvorets Молодеж'da. Dvorets Молодеж'u, baxın. Bəli, orada Yevreylər, Nemeslər, Tatarlar, Başqırtlar, Azərbaycanlılar Və bunların içində Azərbaycanı da iştirak edir. Yalnız qərib duyar, qərib imdadı, qəlbimdə vətənin həsrət. Bəli, biz hazırda Kərvan restoranının mehmanxanasına qalxırıq. Burada görək neçə nəfərlik otaqlar var. Maşallah, böyükdür. Baxaq görək otaqlara. Çörəkdə bir odadır. Bax, Kərvan restoranında həm də qalmağa yeri var. Gəldiniz, yol keçirsiniz, yeyin, için. Gecə də qalın. Bax, 2 nəfərlik stulu, televizoru, divanı. Qulağım sorağında, gözlərim ocağında, axır göz yaşlarında mənim qərib ölkədə. Axır göz yaşlarında mənim qərib ölkədə. Darıxmışam mən yaman, qərib ölkədə. Hər kəs həyatı boyu komfortlu mənzil arzusundadır. Bu arzunu 10 ildir ki fəaliyyət göstərən, hər kəsi razı salan yalnız dinamik yapı reallaşdırır.
keyfiyyətli işləri ilə daim xidmətinizdədir. Xaricdə praktika keçmiş peşəkar ustalar istədiyiniz dizaynı, komfortu nümayiş etdirirlər. Evinizin, yataq otağınızın, mətbəxinizin və ən əsası uşaqlarınızın arzu dolu dünyasının dizaynını dinamik yapıya etibar edin. Dəfə gənc ikən qarşıma çıxdın, İlk sevgi oxunu qəlbimə yaxdın. Uyub var dövlətə sevgimi satdın, Sevirəm söyləyib ağlatdın məni, Ağlada, ağlada aldatdın məni. Seni unutmak istemesem de, sevgimi nifrete çevirmesem de, aldada ağlattın beni, sevirem söyleyip sen attın beni. Ben seni unutmak istemesem de, sevgimi nifrete çevirmesem de, aldada ağlattın beni, sevirem söyleyip sen attın beni. Ben seni canımdan çok sevirəm. Seni dünyalar qədər sevirəm. Ama mənim sevgim, mənim ruhum səninlədir. Allah'ımın yazdığı qismət məni sənə qismət etmədi. Sən o qədər sevirəm. Qismətim qəm kədər, hər cür əzablar, günahı səndədir, sənsən günahkar. Oynama qəlbimlə, qəlbim qan ağlar, Aldada ağlatdın məni, Sevirəm söyləyib sən attın məni.